gördük hər birinizi, əziz izləyicilər. Üzdə olan sızanaqlarda biz bir dəfə geniş danışmışıq. Sivilcələrdən, yaşla bağlı yaranan sızanaqlardan danışmışıq. Müəyyən qədər onların gedişatı, etiyologiyasından, müalicəsindən və hətta burada hormonal akneylər, yəni hormonal o sızanaqlar mövzusuna toxunmuşduq. Amma burada bir nüans var, onu sizin diqqətinizə çatdırmaq istəyirəm. Biri var ki, hormonal pozuntu, yəni kişilərdə və yaxud da qadınlarda. Hormonal hansısa bir çox hormonun pozuntusuna, yəni hansısa bir xəstəliyin nəticəsində yaranır və yaxud da başqa bir səbəbdən, başqa bir problemlər kimi üzdə aknelər, sivilcələr də özünü göstərir. Burada artıq nə olur? Həmən o yanaşı gedən xəstəliyi müalicə eləmək, yerli müalicə, hormonların balansını düzəltmək. Bax, bu bir hormonal aknedir. Bir də var ki, bu qadınlardadır, menstruasiya dövründə, hansı ki qadınlarda hər ayda bir dəfə, 28 gündən bir aybaşı sikli deyirlər, menstruasiya baş verir. Burada hormonal pozuntu yox, yəni bunu xahiş edim diqqətli olasınız. Hormonal dəyişkənlikdən baş verən sivilcələr yaranır. Əsasən, məsələn, boyunda olur, ən çox üzün çənə nahiyəsində, sinədə də yarana bilər. Məsələn, nə olur? Qısa bir aydınlıq verim. Bu, hər dəfə bu sikl baş verdikcə, məsələn, bir dövrdə, çox dərinə getməyim, çünki çox da maraqlı olmaz sizin üçün, qadınlardan gedir söhbət, qadın hormonu, estrogenlərin miqdarı artır. Baxın, söhbət qadından gedir və qadın hormonundan. Əlbəttə ki, qadına qadın hormonu daha gözəl təsir. Estrogen artdıqca qadın daha gözəl görsənir, əhval ruhiyyəsi daha gözəl olur, dərsinin parlaqlığı, saçının rəngi belə daha gözəl olur, sosial mühiti belə gözəlləşir, yəni münasibət qurmağa, belə deyim, ətrafla bir yerdə bağlılıq yaratmağa daha gözəl təsir göstərir həmin bu qadın hormonu. Və həmən estrogenin yağ vəzlərinin, dərdə olan yağ vəzlərinin baskılama xüsusiyyəti var. Amma dərini gözəlləşdirir. Həmən bu menstruasiya dövründə, bir dövrdən sonra artıq hamiləlik baş vermədisə, nə olur? Estrogenin miqdarı düşür və bunun, hətta progesteron deyilən hormon, o da miqdarı azalmağa başlayır və bunun fonunda kişi hormonu, testosteron artır. Yəni, ola belə demək istəmirəm ki, testosteron həddən çox yüksəlir. Estrogenin qadın hormonunun azalması səviyyəsində bu daha yuxarı görsənir. Və bu nə edir? Həmən yağ vəzlərinin, bu aknelərdə də biz qeyd eləmişdik, yağ vəzlərinin fəaliyyətini artırmağa başlayır. Artıq nə olur? Sivilcələr, sanaqlar üzə çıxmağa başlayır. Bax, bu hormonal pozuntu deyil. Bu, bəzi, yəni hər bir qadında olacaq deyə bir şey yoxdur. Bir qrup insanlarda, bir qrup qadınlarda menstruasiya ilə bağlı, menstruasiya yarananda və yaxud da yaranmamışdan bir 5 gün qabaq həmən sivilcələr, sanaqlar özünü göstərir. Menstruasiyadan bir müddət sonra çəkilib gedir. Amma ola bilər ki, bəli, psixoloji artıq o insanları yorsun. Hər dəfə, hər ay bu akneləri, sivilcələri yaşamaq o qadınları yora bilər. Burada bir mənalı müalicə taktikası nə cürdür? Mütləq ginekoloqa müraciət olunmalıdır. Mən tam səmimi deyirəm. Dermatoloqdan da vacib burada ginekoloqun rolu var. Əgər baxılsın orada bir polikistoz varmı, yəni varsa onun müalicəsi lazımdır. Yox, yoxdursa doğum tüklər deyir, doğum kontrol həbləri, yəni hamiləlikdən qorunmaq üçün üzərində qeyd olunur. Məsələn, 1, 2, 3 belə tabletkalar var, gündə birini içilir ki, hamiləlikdən qorunsun. Bax, o tabletkalar ginekoloqun nəzarəti altında onları qəbul edəndə həmən bu menstruasiya ilə bağlı aknelərdən bir dəfə qurtarmaq mümkündür. Yox, əgər pasient onları qəbul etmək istəmirsə, onların fəsadını düşünürsə və yaxud da ki, ümumiyyətlə, qız uşağıdır, heç bunun hələ ailə həyatı yoxdur, o tabletkaları gələcəkdə ona bir fəsad törətdiyini düşünürsə, burada yardımcı köməyimizi göstərə bilərik mütləq. Bol-bol su içməlidir, bax, bunu qeyd edeyim, o birdən yadımdan çıxar, bol-bol maya qəbul eləməlidir. Üzün dərisini vaxt aşırı, xəstəlik yaranmamışdan da qabaq, artıq bilir ki, bir neçə vaxt aşırı menstruasiya başlayacaq bu səhvlər üzünü, həmən o təmizləyici gellər vasitəsilə, onu dermatologlar təyin eləyər sizə gedəndə, gündə 2 dəfə səhər axşam silməyi vacibdir, yuxu çox önəmlidir, 8 saatdır normal yuxunu yatmalıdır və stresdən onu narahat edən bütün stresli durumlardan uzaq durmalıdır. Qidasında mütləq çox sağlam qidalar, yəni ev qidaları, çöl qidalardan uzaq durmalıdır. Bax, məsləhətim, bunları məsləhət verə bilərdim. Bəli, ola bilər ki, aknenin, ümumi aknenin müalicəsi istifadə olunan yerli kremlər də müəyyən qədər rol oynasın, onu da artıq dermatoloq sizə təyin edəcəkdir. Təşəkkür edirəm hər birinizə, can sağlığı arzulayıram.